Mən Babaşın Nehrəm kəndindən Rıza Qulu Həsənov, amma el arasında Məşəd Nehrəmli kimi tanınmışam. Nehrəm itiklərinin aparıcısı olmuşam. Naxçıvanın qazının, ışığının, suyunun üstündə biz mitiklər eləmişik, baş qaldırmışıq. Yenə bizim dərsimizi veriblər. Mən ondan sonra nə qədər sürgün həyatı yaşamışam. Tümendə, Surqutda, Novosibirskidə, məni Bakıya da buraxmırdılar, Naxçıvana da buraxmırdılar. Günahım nə idi? Xalqın qazın, suyun, ışığını istəyirdim. Bugünkü gündə yenə saç tutulmağın yeridir. Mən Azərbaycanın düşdüyü bu vəziyyətdən az da olsa bir kəlmə danışmaq istəyərdim. Səsimi bu xalqa çatdırmaq istəyərdim. Əli Şərimlini mən yaxşı tanıyıram. Dəfələrlə görmüşəm. Bu insanda mən bir artıq hərəkət görməmişəm. İnsanlıqdan başqa. Onda olan kaş mədəniyyət bizim elə hamımızda olardı. Axı bunun günahı nədir ki, bugünkü gündə Əli Kərimli təhkil eləsinlər, döysünlər, söysünlər. Niyə bizim bunu hamımız cavab verməyək? Əli Kərimli də Azərbaycanın bir oğludur axı. Bu ölkənin vətəndaşıdır. Biz ölkə vətəndaşları neyniyə çıxaq gedək buradan? Hara gedək? Nə istəyirik biz bunlardan? Biz yaşamaq istəyirik. Bugünkü gündə Azərbaycanın zibil qabından çörək yığan qadınlarımız var. İstəyirsiniz şəkillərini təqdim eləyim. Əli Kərimli nə istəyir? İstəyir onların da yeməyə çörək olsun. Mən Əli Kərimli haqq hesabından sonra sakit dura bilmirəm. Bizim belə ordumuz var Əli Kərimlinin üstündə gedəcək və Qarabağımıza getsin. Qızlarımızı əsirdən qutarsın, əsarətdən qutarsın. Mən bu gün arzulayıram Azərbaycana. Bir-birimizi orada əzməyə yox. Mənim ordumun mənə yük çatmasın, ona çatsın. Mən elə bilirəm ki, bizim ordumuzda elə oğlanlarımız var ki, bu gün Qarabağı ala bilər. Amma onu 28-ci aparmaq lazımdır, onu Qarabağa aparmaq lazımdır. Yolu səhv göstərirlər bunlara. Məmurlarımız ona görə razılaşa bilmir. Şəhər bizi kimi danışdırırsan, filan kəs 3 milyard, 30 milyard oğurladı, qaçdı. Və bu kasıblar nə cür yaşasın? Və biz nə yiyək ki, bu cəmaat nə eləməlidir? Bu ölkə bu gündə hara gedir? Bu qədər sərvəti olan bir ölkə bəlkə dünyada yoxdur, əhalisinin sayinə görə. Bəlkə də bu qədər varı dövləti olan bir ölkə yoxdur. Axı biz nə gündə yaşayırıq? Nə qədər belə yaşamalıyıq? Mən Əli Kərimlinin səsinə səs verirəm. Əgər o canını bizim yolumuzda qurban deyirsə, mən də onun yolunda deyirəm. Getməyə hazırıq. Anisi, kim bu xalqın oğludursa Əli Kərimlinin yanında olmalıdır. Ona dəstək olmalıdır. Çünki Əli Kərimli bizim gələcəyimiz üçün, bizim gənclərimiz üçün yaşamaq istəyir. Axı biz bugün az çox bir gün görüb yaşamışıq, bu günlə yaşamışıq və bizim balalarımız nə olmalıdır? Bu Azərbaycanın gəncləri nə eləməlidir? Bu vəziyyətdə necə yaşamalıdır? Hamı təhqir olunmalıdır, söylülməlidir. Bu qədər olmaz axı. Bu qədər məmur xalqının üstünə getməz. Qoy getsin başqasının üstünə. Biz də ondan bərabər bir atanın, bir ananın uşağıyıq. Biz də eləməliyik. Biz də bu vətəni, biz bu vətəni sevirik axı. Bu vətən bizimdir. Biz bu vətəndə yaşaya-yaşaya qazı 20 qəpiyə alırıq. Mənim öz payım hanı, neftim hanı, qazım hanı, suyum, ışığım hanı. Mən onun niyə limitini işləməliyəm? Azərbaycan xalqına, öz xalqına, öz təbii sərvətini limitlə satan bir ölkə görmüsünüz? Amma bizdə var. Nəyə görə bunlar bizdə limitin olmalıdır? Pulsuz əvəzinə, ki olmasa xarici satdığı qiymətə bizə versinlər. İslahat elə olmur. İslahat birin vəzifədən götürüb başqa yerə qoymurlar. İslahat elə olmur ki, vəzifən tutaq ki, mən 5 nəfər işdən çıxartmaqla Azərbaycanın taleyini həll eləmək olmur. Bu islahat deyil. Bizim 125 deputatımız var, mən onun 5-ini çıxıram təxminən. 120-si hər gün danışır ki, Azərbaycan xalqı gözəl yaşayır. 130 manat pensiyayla nə yaşayır? Hanı burada islahat? Hanı burada vəzifə yeri dəyişmək? 130 manatı gündə deputatlarımız ağız dolusu daşır ki, bizim xalqımız bu qədər pula. Mən sən ata pulunu almıram, Mən dövlətimdən mənə ayrılan 130 manat pensiyanı da ala bilmirəm. 62 yaşıdır, mən bu pensiyaya çıxmaydım, indi 65 yaşa. Deyir Azərbaycan xalqı uzun ömürlüdür. Hani biz de, bizdəki ömür qalıb ki, uzun da olsun. Hani bizim ömrümüz, uzun ömrümüz? Niyə bir nəfər göstərmir ki, bizim uzun ömrümüz haradadır? 60 yaşından əksəriyyət 90% balinsələrdədir. Ehtiyacından ölür. Siz mənə Azərbaycanda bir pulsuz balinsa göstərin. Biz kasıb xəstəxanaya gedir qapısında, onun 100 manatını alınca içəri buraxmırlar.
Nə vaxta kimi bu ölkədə biz yaşayacaq? Bu cür zülm çəkəcəyik. Bu bizim doğma vətənimizdə, biz bizim üçün canımızı veririk. Niyə bu vətəndə biz əzab çəkməliyik? Nə vaxta kimi? Mən heç nə inanmıram. Bu iqtidar bizə heç nə eləməyəcək. Qətiyyən inanmıram. Məni istəyənlər, bu xalqı əlçəmini istəyənlər varsa, mən deyirəm, inanmasınlar. Bunların hamısı başaldatmaqdır. Kimisə yerini dəyişdin, kimisə ara qoydun. Nə olsun ki? Həmin o işin görür, həmin işin işləyir. Nə elədi? Yerini dəyişəndə dünya dəyişdi.